Salam əleyküm xanım. Bayaq bizim evdən bura zəng vurublar, təcili yardım çağırmağa. Ha, deyiblər ki, nə olub? Evdəkilər deyib ki, bəs pişikdən qorxub da qaynanam. Hə, onlar da qayıdıb ki, bəs pişikdən qorxub, bismillah qoy başına yatsın. Hə, o kim deyib? Hansı operator deyib o? Bilmirik. Necə bilmir? Neçə də operator var orada? Bir dənə. Bir də o necə mən öyrənə bilərəm hansı operator deyib? Deyib. Deyib ki, bəs ürəyi tutub, deyib pişikdən qorxub, ürəyi tutub da. Nə qədər pişikdən qorxub ürəyi tutanda bəyən vurduz verirlər. Ürəyi tutub da bu adamın indi hər nədən qorxub, nə bilim. Deyir, ya deyir ürəyi tutub, pişikdən qorxub ürəyi tutub, həkim gəlib ona neynir? Əşi ürəyi tutub da, ürəyi tutub. Başa düşürsən, ürəyi tutub. Sənin anoğun ürəyi tutub. Yıxılıb. Pişikdən qorxub ürəyi tutub başqa şey. Amma da pişikdən qorxub, canavardan qorxub. Axır ürəyi tutub da bu adamı. Mən demirəm ki, dombalaq aşır, salto vurur. Qorxub ürəyi tutub. Deyirəm ürəyi tutub da. Belə şey olur. Başa düşmən necə olur bəs? Pişikdən qorxanda ürəyi tutur. Bəs hara tutur? Omba tutur. Harası tutur? Pişikdən qorxanda ürəyi tutanda skoru gəlmir adam. Ürəyi tutanda skor gəlmir. Bəs kim gəlir? Fövqəladə Hallar Naziri gəlir. Ürəyi tutmaqla gəlib skoru neynir ki ona? Amma da ürəyi tutub, ürəyi tutub. Halı pisdir. Bilinmir, paraliz vurub, infarkt vurub, skoru Bacarını çağırım mən. Mən ki, məntiqlə verir. Abala mən məntiq dərsi keçməmişəm də 8-i qurtarmışam. Başa düşün? Sən məntiqlə heç olmasa başa düşkünən ki, bu qorxub ürəyi